Azərbaycan Respublikası Şəhid Ailələri, Əlillər və Müharibə Veteranları Hüquqi Müdafiəsi İctimai Birliyinin Sumqayıt şəhər şöbəsində 8 noyabr Zəfər gününün 5-ci ildönümü münasibətilə tədbir keçirilib. Tədbir iştirakçıları əvvəlcə Sumqayıt Şəhidlər Xiyabanını ziyarət ediblər. Onlar vətən uğrunda canından keçən qəhrəman şəhidlərin məzarları önünə gül dəstələri düzüb, ruhlarına dualar oxuyublar. Ziyarət zamanı şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib. İştirakçılar bildiriblər ki, bu müqəddəs məkan Azərbaycanın azadlığı və suverenliyi uğrunda canını fəda edən qəhrəmanların şərəf yeridir və hər bir Azərbaycanlı üçün qürur mənbəyidir. Ziyarətdən sonra tədbir İctimai Birliyin binasında davam etdirilib. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərin əziz xatirəsi bir dəqiqəli sükutla yad olunub. İctimai Birliyin Sumqayıt şəhər şöbəsinin sədri Qiyas Şahmuradov çıxışında qeyd edib ki, 8 noyabr Zəfər günü xalqımızın qəhrəmanlıq, birlik və yenilməzlik rəmzidir. Digər çıxış edənlər də Zəfər gününün əhəmiyyətindən, şəhid və qazilərin göstərdiyi igidlikdən söz açıblar. Onlar vurğulayıblar ki, Azərbaycanın bu tarixi qələbəsi gələcək nəsillər üçün vətənpərvərlik məktəbinə çevrilib. Dilimizin vətən adlı sözü var, gönlümüzün ateşi var, közü var. Qələbəni qanımızla yazarıq, bu torpağın eşiğində biz varıq. Qələbəni qanımızla yazarıq, bu torpağın eşiğində biz varıq. Sevgimizin vətən adlı odu var, bu torpağa bir sədaqət andı var. Milletimin yenilmez bir yurdu var, bugün bu diyarı koruyan bir ordu var. Milletimin yenilmez bir yurdu var, bugün bu diyarı koruyan bir ordu var. İleri olurlar vətən eşqinə, zəfərlər səsləyir yenə. İleri igidlər vətən eşqinə, gələcək bizimdir yenə. Vətəndir, torpaqdır bizim andımız, üç renkli bayraqdır inandığımız. Bizlərə şərəfdir əskər andımız, ilhamdır sabaha inandığımız. Bizlərə şərəfdir əskər andımız, ilhamdır sabaha inandığımız. Başkomandan hər əmrinə hazırıq, bir sözünlə zəfər günü yazarıq. Sən bizim sözümüz, əməlimiz, tək səninlə döyünür ürəyimiz. Sən bizim sözümüz, əməlimiz, tək səninlə döyünür ürəyimiz. İleri olurlar vətən eşqinə, zəfərlər bizimdir yenə. İleri igidlər vətən eşqinə, gələcək bizimdir yenə. Vətəndir, torpaqdır bizim andımız, üç renkli bayraqdır inandığımız. Bizlərə şərəfdir əskər andımız, ilhamdır sabaha inandığımız. Bizlərə şərəfdir əskər andımız, ilhamdır sabaha inandığımız. İleri olurlar vətən eşqinə, zəfərlər bizimdir yenə. İleri igidlər vətən eşqinə, gələcək bizimdir yenə.
İleri oğullar vətən eşdirər, zəfərlər bizimdir gene. Bizimdir gene. Azerbaycan müqəddəs sormadım, Azerbaycan şərəfli bayrağım, tarix yazın, qanınla, canınla, tarix yazın, ucaldın adınla. Azerbaycan müqəddəs sormadım, Azerbaycan şərəfli bayrağım, tarix yazın, qanınla, canınla, tarix yazın, ucaldın adınla, ucaldın adınla. Haqqımız bizlərə minnətdir şəhid qardaşlar, yolumuz hər kəsə ibrətdir şəhid qardaşlar. Bu şəhidlik elə bir ali uca mərtəbədir, siz ucaldınız ora qeyrətdir şəhid qardaşlar. Xalqın azadlığının mənşəli hər yerdə yanır, şükür olsun qələbə ilə yeni günlər yaşanır. Nə gözəl mənzərə üç rəngə boyanmış Qarabağ, çünki hər yerdə bizim bayrağımız dalğalanır. Azerbaycan müqəddəs sormadım, Azerbaycan şərəfli bayrağım, tarix yazın, qanınla, canınla, tarix yazın, ucaldın adınla. Azerbaycan müqəddəs sormadım, Azerbaycan şərəfli bayrağım, tarix yazın, qanınla, canınla, tarix yazın, ucaldın adınla, ucaldın adınla. Ürəklərdə vətən sevgisi yaşardı vətən, qoruduq can səni Allah da bizə yardı vətən. Atalarımız, babalarımız belə öyrətdi bizə, əgər uğrunda ölən varsa demək vardı vətən. Bu zəfər avli duadır ulu əcdadımıza, bu zəfər daima izzət gətirər aldımıza. Qanımızla, canımızla yeni tarix yazdıq, bu zəfər bizdən əmanət qalar övladımıza. Azerbaycan müqəddəs sormadım, Azerbaycan şərəfli bayrağım, tarix yazın, qanınla, canınla, tarix yazın, ucaldın adınla. Azerbaycan müqəddəs sormadım, Azerbaycan şərəfli bayrağım, tarix yazın, qanınla, canınla, tarix yazın, ucaldın adınla, ucaldın adınla.